Onu demək lazımdır ki, hələ 1917-ci ilin noyabrın 15-də Bakıda Bakı Soveti yaranır. Və bu Bakı Sovetinin başında hamının çox yaxşı tanıdığı bir şəxs, erməni əsirli başevik Stepan Şaumyan durdu. Və məhz Bakı Soveti 1918-ci ildə Daşnaksutyun Partiyasının köməyi ilə Bakıda dinç müsəlman əhalisinin kütləvi qırğınını törətdi və bu tarixə məşhur Mart hadisələri kimi daxil oldu. Bununla da Bakı Soveti öz hakimiyyətini, öz gücünü möhkəmləndirmək istədi. Bakı Sovetinin üzvü olan komissarlarından 26 Bakı komissarı kimi tanınan şura yaradılır. Və daha sonra nə olacaq? Az sonra, amma indi qaydaq 1918-ci ilə. 31 yıl tarixində Bakı Soveti öz səlahiyyətlərindən imtina edir və dəniz yolu ilə Həştərxana qaçmaq istəyirlər. Lakin bu fikir onların arzusu elə ürəklərində də qalır. Çünki Bakıda bu arada hakimiyyət dəyişir. Bu dəfə hakimiyyət taxtına mərkəzi Xəzər dəniz diktaturası gəlir. Onlar Bakıdan çıxmaq istəyən bolşevikləri həbs edirlər və ondan sonradakı onlar qalır belə pis vəziyyətdə. Bu arada Bakıya hücum davam edir, Qafqaz İslam ordusu irəliləməyə davam edir. Onun qarşısını ala bilməyən Mərkəzi Xəzər diktaturası ingilislərin gəlişini gözləyir. Britaniyanın ordusunun ilk qoşunları, ilk nümayəndələri Bakıya avqustun 4-də gəlir. Bəli, elə burdan indi ki, bulvardan, amma o vaxtdan elə əsas sahildən gəlirdi ki, hamı görsün ki, Britaniya ordusu gəlib. Daha sonra əsas qoşunlar gəldi avqustun 17-sində. Amma onların da sayı çox deyildi, təxminən 1000 nəfər. 1000 nəfərdən çox deyildi. Və Britaniya ordusuna başçılıq edən general-mayor Denster belirdi. Bu arada artıq avqustun 5-i ordumuz yaxınlaşır Badamdar qəsəbəsinə, onu ələ keçirir. Amma ordunun bir tərəfdə ki, bax, Şıxıf tərəfdən irəliləyir sahil boyunca düz Bibi Heybət tərəfə. Nəticədə Bibi Heybət bizim əlimizə keçir. Şəhərdə panika başlayır. Təxminən bax bu ərazilərdə, bu yüksəklikdə bizim toplarımız qurulmuşdu və məhz burdan şəhərdə quraşdırılmış və şəhərdə olan bolşeviklərin istehkamlarından bax onlara atəş açırdı. Öz indiki həm yerlərindən fərqli olaraq Britaniya ordusu Azərbaycana turist qismində gəlməmişdi. Hello. Hello. Və əvvəl-axır Qafqaz İslam ordusu ilə onlar görüşməli idi. Elə də oldu, düzdür. Britaniya ordusu çox döyüşdü. Axırıncı patronuna qədər onlar döyüşdülər, amma ermənilərdən, daşnaqlardan onlara kömək gəlməyəndən sonra onlar geri çəkilməyə məcbur oldular. Birazdan Denser belə başa düşdü ki, Bakını o tək qoruyur. Sentyabr ayının əvvəlindən Bakı cəbhəsinə əlavə qüvvələr gətirilirdi. Qafqaz İslam ordusu və Müsəlman korpusu Bakının alınmasına hazırlaşırdı və sentyabr ayının 14-ünə keçən gecə ordumuz artilleriya ataşı ilə güclü hücuma başladı. Dedim ki, müdafiə mövqələrdə duran Britaniya qoşunları bilmirdilər ki, Qafqaz İslam ordusu hansı tərəfdən hücum edəcək. Ona görə bizim ordumuzun məhz bax, bu tərəfdən qurt qapısından irəliyə getməsi onlar üçün gözlənilməz oldu. Sentyabr bu Bakının azad olma tarixidir və bu zaman Azərbaycan Türk ordusu çoxlu girov götürür. Daşnaqlar, menşeviklər və bolşeviklər arasında çoxlu zabit və əskər girov var və artıq səhərisi gün. Bax burada, indiki bax İstiqlaliyyət küçəsində möhtəşəm bir parad keçirilir və daha sonra isə, yəni bir neçə gündən sonra Azərbaycan Xalq Cümhuriyyətinin parlamenti Gəncədən Bakıya köçür. Bununla Qafqaz İslam ordusu öz tarixi missiyasını burada bitirmir və bir ay ərzində Qarabağ ərazisində keçirdiyi əməliyyatlar nəticəsində Azərbaycan hakimiyyətini orada yenidən bərpa edir.
Çoxlu maraqlı hadisələr gəldi başımıza, onu da demək lazımdır. Tiflisə getdik, orada olduq, polis idarəsində olduq, qurbanlarla üz-üzə gəldik. Amma bütün bunlar Azərbaycan və Türk ordusunun vətənimizin və müstəqilliyimizin uğrunda gördükləri işlər, çəkdiyi əziyyətin yanında heç nədir. Çox sağ olun, sizə çox sağ olun ki, bu vaxt ərzində tarixin izi ilə getdiyimiz bu yolda bizimlə olduz. Yolunuz açıq olsun. Hələlik. Qaldığımız Aktafa çayının yanında yaşayan insanlar bizə hətta çay ilə təklif edirlər. Qazax şəhərinin deyirəm. Qazax çayının deyirəm. Çayının. Amma dur gecdi. For loving you, I would make it. Nətərsə, baby, I'm not making loving you tonight. I wanna give it all to you. Rizər Əkbər Sabirin vətənində, Şorun paytaxtında. Şorun paytaxtı. Yaxına gəl, soralım. Biz artıq Bakırın yaxınlığındayıq və gedirik bir Beybət tərəfə, çünki orada çox tarixi yerlər var. Cavid üstümə çıxmasa, yəni, gəl, gəl, çıx, gəl, gəl. Biz hazırda Bakının girişindəyik. Demək olar ki, Xırdalan şəhərinə çatdıq. Günün mübarək, təbrik edirəm. Hə, onlar danışmayasan. Bəs də, elə bil ki, mən burada söhbət edirəm. Ad günü təbrik edirəm. Ad günü təbrik edirəm. 2 saatdır burada, mən çəkəmirəm mən 2 kəlmə. Halid müəllim, nə deyə bilərsiniz? Deyə bilərəm ki, Tensterville buranı görsəydi hal-hazırda, yəni görərdi ki, bizim Eurovision müsabiqəsində hazırlıq necə gedir. Doğrudan da burada qalardı həmişəlik. 31 iyul tarixində Bakı Soveti öz səlahiyyəti... Zəhri var! 31 iyul tarixində Bakı Soveti öz səlahiyyətlərindən imtina edərək su yolu ilə, yəni dəniz yolu ilə... Dəniz, mana dəniz verin! Gəncə haqqında fikirlərimizi konkretləşdirək. Mən deyirəm ki, Gəncə Bakıdan sonra Azərbaycanın ən böyük və ən qırmızı şəhəridir. Qırmızı nədir? Kərpiclər də yəni. Aaa. Oradan zaps gedir. Çəkirsiniz.